Salam, hər vaxtınız xeyir. Sabahın əsgəri verilişinin ilk buraxılışında hər birinizi salamlayıram. Yeni proyektimizdə xoş gördük hər birinizi. Sabahın əsgəri proyektində hərb tariximizdən, qazilərimizdən, tarixi şəxsiyyətlərdən, vətən fədailəri və gənclərimizin hərbi hazırlıq dərslərindən danışacağıq. Hər bir vətəndaş Azərbaycanın milli ordusunda xidmət etməyi özü üçün ən şərəfli vəzifə hesab etməlidir, deyirdi Ulu Öndər Heydər Əliyev. Bu yüzdən də gənc nəslin vətənin layiqli övladları kimi böyüməsi, onlara yurtsevərlik, doğma torpaq, el-oba sevgisi tərbiyə etmək, vətəndaşı olduğu ölkəni, dövləti qorumaq, hərbi biliklərə yiyələnmək imkanlarının təkmilləşdirilməsinə hər zaman önəm verirdi. Bu istiqamətdə dövlətin atdığı ilk addım orta məktəblərdə hərbi məşğələlərin keçirilməsidir. Çağırışa qədərki hazırlıq fənni üzrə təhsil proqramı ümumi təlim nəticələrinə nail olmaq istiqamətində bütün fəaliyyətləri əks etdirən və hər bir şagirdin imkanlarına, qabiliyyət və ehtiyaclarına yönəlib və özündə aşağıdakıları ehtiva eləyir. Dərslik və tədris vəsaitlərinin tərtib edilməsi, tədris materiallarının planlaşdırılması, təlim üsullarının müəyyənləşdirilməsi və müəllim hazırlığının həyata keçirilməsi üçün müvafiq təlimatlar formasında işlənməsi, nəticə yönümlü xarakter daşıyır və standartların mənimsənilməsini təmin etmək üçün şagird nailiyyətindəki inkişafı müntəzəm qiymətləndirilməsini nəzərdə tutur. Şagirdlərə gündəlik həyatda lazım olan bacarıqların aşılanmasını ön plana çəkir. Şagird irəliləyişlərinin və inkişaf sürətinin getdikcə artmasını əsas məqsəd kimi qarşıya qoyur. Məzmun standartlarının müəyyənləşdirilməsi prosesində fənn üzrə təlim nəticələrində fəaliyyət üzrə balansın gözlənilməsini diqqət mərkəzində saxlayır. Şagirdlərin nəyi bilməli, nəyi bacarmalı və hansı keyfiyyətlərə yiyələnmələri əsasında malik olduqları bilik və fəaliyyətlərin inteqrasiyası formasında təqdim edir. Müasir dünyada ölkələrin inkişafının səviyyəsi həm də onların müdafiə qüdrəti gücü ilə ölçülür. Onun hər bir vətəndaşının əqli, fiziki və mənəvi cəhətdən bu işə hazır olması ən vacib atributlardan biri kimi dəyərləndirilir. Çağırışa qədərki hazırlıq fənninin Azərbaycan ümumtəhsil məktəblərinin tam orta təhsil səviyyəsində tədris olunması bu məntiqdən irəli gəlir. Uşaqlarımıza hərbi haqqında və dövlətimizin müdafiəsinin təşkili haqqında anlayış veririk. Bütün bu şagirdlərimiz bu haqda məlumatlı olmalıdır. Azərbaycan ordusu hərbi birləşmələri hansı birləşmələrdən ibarətdir və hərbi geyimlər və bunların qayda qanunlarının məlumat veririk ki, uşaqlarımız bundan anlayışlı olsun. Elm texnika inkişaf etdikcə birinci sirayət edir orduya tətbiq olunur. Orduda da orduya aid olan ən belə deyək, adi dərslikləri biz burada onlara anlayış veririk ki, ora gedəndə xidmət eləmək biraz asanda olsun. Xalqına, vətəninə, tarixinə və adət-ənənələrinə sonsuz məhəbbət hissi bəsləmək, hər an vətənin müdafiəsinə hazır olmaq gənc nəslin yüksək mənəvi keyfiyyəti hesab olunur. Çağırışa qədərki hazırlıq fənninin tədrisi prosesində bu keyfiyyətin formalaşması və reallaşdırılması üçün aşağıdakı vəzifələrin həyata keçirilməsi nəzərdə tutulur. Azərbaycanın silahlı qüvvələri haqqında ümumi məlumatların, zəruri hərbi nizamnamə qaydalarının mənimsənilməsi, ordu həyatı ilə tanışlıq, şagirdlərdə mülki müdafiə və tibbi yardım bacarıqlarının formalaşması, şagirdlərin hərbi xidmətə fiziki və psixoloji cəhətdən hazır olmaları və topoqrafik vərdişlərə yiyələnmələrinin təmin olunması, şagirdlərdə Azərbaycanın silahlı qüvvələrində xidmətin müqəddəs borc və şərəf işi olmasına inamın yaradılması. Şagirdlərdə vətənpərvərlik, əqidəlilik, dözümlülük, cəsurluq, intizam və şəxsi məsuliyyət hissi kimi mənəvi keyfiyyətlərin inkişaf etdirilməsi, fövqəladə hallarda mühafizə vasitələrindən istifadə və zədələnmə ocaqlarında ilk tibbi yardım göstərmək bacarıqlarının formalaşdırılması. Şagirdlər bu məqsəddən irəli gələn dəyərlərə yiyələnməklə ətraf mühitə qısa zamanda adaptasiya olunur və ekstremal ya da fövqəladə vəziyyətə düşərkən sağlamlıqlarını və həyatlarını mühafizə etmək imkanlarına malik olurlar. Tarix boyu Azərbaycanda cəsur mərd xanımlarımız olub. Bunlardan da milli qəhrəmanımız olan Səlatın Əsgərvanı özümə kumir seçmişəm və onun şərəfli
yolunun uğurlu davamçısı olmaq istəyirəm. Gənclər Azərbaycan Silahlı Qüvvələrinin tarixini öyrənməklə vətənpərvərlik ruhunda tərbiyə alır. Onlarda vətənə sədaqət, Azərbaycan Silahlı Qüvvələrində xidmətin müqəddəs borc və şərəfli bir iş olmasına inam əmələ gəlir. Əqidəlilik, cəsurluq və şəxsi məsuliyyət hissi kimi mənəvi keyfiyyətlərin formalaşmasına zəmin yaranır. Onlar Azərbaycan Respublikası Konstitusiyasının və digər qanunvericilik aktlarının ölkənin müdafiəsinə aid tələbləri ilə tanış olurlar. Ölkənin müdafiəsinə dair vətəndaşlıq borcunu və məsuliyyətini başa düşürlər. Ordu həyatı ilə tanış olur, əskərin vəzifə, hüquq və məsuliyyətini dərk eləyirlər. Bu məzmun xətti üzrə əldə olunmuş bilik və bacarıqlar gənclərin əvvəlcədən ordu həyatı ilə tanış olmasına imkan yaradır. Şagirdlərin idrak fəallığının yüksəlməsini stimullaşdırır. Şagirdlər öz ölkəsinin tarixini digər ölkələrin tarixi ilə müqayisə etmək imkanı əldə edirlər. Onlarda tədqiqat aparmaq, mühakimə yürütmək, qərar qəbul etmək bacarıqlarının formalaşmasına geniş şərait yaranır. Dərsin gedişatı zamanı biz sizinlə tanış olacağıq dərsin mahiyyətindən və Azərbaycan o dövlətinin yaranma tarixindən və Azərbaycan dövləti yaranan zaman silahlı qüvvələrin yaranması və onun yaranma səbəbləri nədən ibarətdir? Niyə Azərbaycan dövləti yaranan kimi silahlı qüvvələrin yaranmasına ehtiyac duyuldu? Bu haqda sizin də anlayışınız var, tarixdən keçmisiniz, öyrənmisiniz Azərbaycan Demokratik Respublikası yaranan zaman hansı vəziyyəti olub Azərbaycan dövlətində. Bax, bunlardan tanış olacaq. Biz sizdən bir tanışlıq verəcəyik Azərbaycan silahlı qüvvələrinin hansı birləşmələri var. Azərbaycan dövlətində də hansı silahlı birləşmələr var, onların mahiyyətindən danışacaq, onların vəzifə borçları nədən ibarətdir. Məsəl üçün, baxın, siz bilirsiniz ki, Azərbaycan silahlı qüvvələri televizorda da görürsünüz, dövlət başçımız həmişə çıxanda deyir, Azərbaycan dövlətinin silahlı qüvvələrinin yaranmasının üçün və inkişaf etdirilməsi üçün nə qədər dövlət büdcəsindən pul ayrılır. Bunlar nəyə çox xərclənir? Azərbaycan dövlətinin silahlı qüvvələrinin qüdrətlənməsi üçün bu silahlı pullar xərclənir. Dövlət büdcəsinin bir 20%-ə qədər Azərbaycan dövlətinin silahlı qüvvələrinə pul xərcləyir. Bunlardan dəniz qüvvələrinə, hava hücumundan müdafiə qüvvələri və hava qüvvələrinə və quru qoşunları üçün Azərbaycan dövləti pul xərcləyir. Bunu nədən ötəri xərcləyir? Bunu biz Azərbaycan dövləti xərcləyə bilərdi insanların rifahını yaxşılaşdırılması üçün, iqtisadiyyatımızın inkişaf etdirilməsi üçün, pensiyaçıların pensiyasının artırılması üçün daha gözəl olardı. Amma məcburiyyətdən biz dövlətimizi qorumaq üçün xarici müdaxilədən. Bax, Qarabağ məsələsini siz daha yaxşı bilirsiniz. Erməni quldurları Azərbaycan dövlətinin, Azərbaycan torpaqlarımızın 20%-ni işğal ediblər. Bax, bu torpaqlarımızı azad etmək və düşmənlərimizi torpaqlarımızdan çıxarmaq üçün biz sizinlə bu elmi öyrənməliyik və gələcəkdə Azərbaycan Silahlı Qüvvələrində xidmət eləyəndə daha sərməli, daha yaxşı xidmət etmək bacarığına nail olmalıyıq. Azərbaycan dövlətinin müharibə təhlükəsi və terrorizmlə üzbəüz qaldığı zaman şagirdlərin bu sahədə biliklərə yiyələnməsi məzmun xəttinin əsasını təşkil eləyir. Onlar taktika və müasir silahlar haqqında biliklərə, topoqrafiya üzrə bacarıqlara yiyələnirlər. Əldə olunan bacarıqlar ilk növbədə hərbi xidmətə gedəcək gənclərin çağırışa qədərki hazırlıq dövrü kimi əhəmiyyət daşıyır. Tez bir zamanda ümumi hazırlığa yiyələnməyə və ixtisas üzrə hazırlıq üçün daha az vaxt ayrılmasına imkan yaranır. Digər tərəfdən, hərbi xidmət keçməyən insanlar üçün bu bilik və bacarıqlar müharibə şəraitində özünü müdafiə etmək üçün faydalı olur. Şagirdlər tədqiqat aparmaq, mühakimə yürütmək və qərar qəbul etməklə yanaşı, ünsiyyət qurmaq, öyrəndiklərini əlaqələndirmək və tətbiq etmək bacarıqlarına yiyələnirlər. Müxtəlif xarakterli fövqəladə halların meydana çıxması insanların həyat və sağlamlığına, genetik fonduna ciddi təhlükə yaradır. İnsanlar öz həyatlarını qorumaq məcburiyyəti qarşısında qalırlar. Bu məzmun xətti üzrə bacarıqlar baş verə biləcək təbii fəlakətlərə və texnogen qaydalara insanların tam orta təhsil səviyyəsində hazırlanmasına şərait yaradır. İkinci səfər Azərbaycan Demokratik Respublikası qurulur və ilkin olaraq ərazi müdafiə batalyonlarının yaradılmasını elan edir. Ermənilər, erməni kəndlərində, həmsərhəd olan rayonlarda, kəndlərdə özünün müdafiə batalyonları yaradılsın. Bunu təşkil edirlər. Amma silah bu
batalyonları silahla təmin eləmək lazım idi. Silah hardan alınmalı? Ruslar, Sovetlər Birliği buradan çıxanda məktəblərdə olan silah, təlim silahına qədər hamısını yığıb gedirlər. Ermənilərə amma silah paylayırlar. Heç uzaq yox, Gəncədə yuxarıda Çay kənddə olan ermənilərdən bir neçə Azərbaycanlıları qətlə yetirirlər. Bizim babalarınız, atalarınız bunu şahid olub Azərbaycan. Çox yaxın tarixdir. Bax, bunların əsasında Azərbaycan xalqı özünü müdafiə eləmək üçün, öz dövlətini müdafiə eləmək üçün xalqını çalışır silahlandırmaq. Yenə də bu barədə bizə Türk dövləti, bir xalqımız olan Türk xalqı bizə kömək əlini uzadır. Mən Allah şahidiyəm ki, 1991-ci ildə Türkiyədən bir samolyot gəlib Qara Yevlağın aeroportuna indi və oradan biz bəyək dediyim ki, ərazi mədəfə batalyonlarına silah payladılar. Bunun bir çox Azərbaycan generalları var, hansı ki şahidlər. Onlar bunu yaşayırlar, bilirlər. O silahları biz böldük, payladıq, Laçın polkuna verdik, Kəlbəcər polk taburuna verdik. Göygöldə tabur, Xanlar batalyonu vardı. Onlara silah, 100 silah onlara verdik. Bu silahlar paylandı, bu silahlar əllərində alan Azərbaycanın oğlanları ermənilər, bu erməni quldurlarının belə deyək, quldur fəaliyyətini məhdudlaşdırmaq üçün, onları mübarizə aparmaq üçün istifadə etdilər. Sonradan Azərbaycan dövləti möhkəmləndikcə, Azərbaycan dövləti qüdrətləndikcə öz ordusunu yaratdı və bugünkü yaradır, silahlarla təmin edir. Bu, onlardan nümunə olaraq Azərbaycan dövləti özü istehsal edən avtomat silahı, avtomat AK-84, bu avtomat Azərbaycan istehsalı olan avtomatdır. Öz silahlı qüvvələrimizi təmin edirik. Bir çox silahlardan, hansı ki, Azərbaycan Zaqafqaziyada, belə deyək, bu üç Qafqazdır, belə, Gürcüstan, Ermənistan, Azərbaycan, bu üç respublika Zaqafqaziya deyirdik biz, rus sözünü termini işlətdim. Bu dövlətlərin üçün ən qüdrətli silahlı qüvvələri olan Azərbaycan dövlətidir. Bu nəyin sayəsindədir? Bu dövlətimizin, dövlət rəhbərliyimizin əsas bu yeritdiyi siyasət nəticəsində bu gün ordumuz fəaliyyət göstərir, dövlətimiz bu dəqiqə qüdrətli bir dövlətə çevrilir. Yəni, bir insan ki, bir dövlət özünü müdafiə eləməyə bacarmırsa, o dövlətin yaşaya bilməz. Bir xalq öz ordusunu yedizdirmirsə, geydirmirsə, özgə ordusunu yedizdirməyə məcbur olacaq. Onun üçün də bunu bizim dövlətimiz öz ordusunu yaradır və bu gün də yaratmaqda davam edir, möhkəmləndirir. Müəllim gündəlik dərs planı hazırlayarkən dərsin mərhələsinə fikir verməlidir. Dərs aşağıda göstərilən mərhələlərlə planlaşdırılmalıdır. Mövzu, məqsəd, iş forması, iş üsulu, resurslar, dərsin mərhələləri, motivasiya, problemin qoyuluşu, tədqiqatın aparılması, məlumat mübadiləsi, məlumatların müzakirəsi, nəticələrin çıxarılması, ev tapşırığı, qiymətləndirmə. Təhsilin məzmununa daxil edilən fənlər arası və fən daxili əlaqələr təhsil sektorunun inkişaf layihəsi çərçivəsində inteqrativ kurikulumun əsas tərkib hissələrindən biridir. Təcrübəli müəllimlərin fikrincə, inteqrativ təlim bacarığı olmadan hər hansı bir fənnin tədrisində müvəffəqiyyət əldə etmək mümkün deyil. Şagirdlərə dayanıqlı və kompleks şəklində biliklər vermək, onların dünya görüşünü genişləndirmək, şagird təfəkkürünün inkişafında tədqiqatçılığa meyil yaratmaq, qazanılan nəzəri bilikləri praktik olaraq həyata tətbiq etmək və s. Bunların formalaşdırılmasında inteqrativ kurikulumun əhəmiyyəti əvəz edilməzdir. Cəmiyyətdə və təbiətdə daima inteqrasiya mövcud olmuşdu. Məsələn, hər hansı bir peşə sahibi müəyyən işin həyata keçirilməsində müxtəlif bacarıqlardan istifadə edir və ya görəcəyi işin digər məsələlərə təsirini müəyyənləşdirə bilir. Çağırışa qədər ki, hazırlıq fənninin tədrisində təbiət, ictimai və texniki fənlərlə əlaqələrin qurulması inteqrativlik baxımından onun didaktik əhəmiyyətini artırır. Müxtəlif fənlərlə qarşılıqlı fəaliyyətin təmin olunmasına imkan yaradır. Təlim keçirlər. Bunlarla tanış olacaq. Kim sual vermək istəyir? Kim sual vermək istəyir? Qalx ayağa babayla. Özün təqdim elə. Ha, buyur. Daha üstün hərbi təlim almaq üçün nə etmək lazımdır? Əyləşin.
Oldum. Demek ki, belədir. Təhsil almaq üçün ilkin olaraq biz 11-ci sinifi orta məktəbi, tam orta məktəbi qurtarmalıyıq. Bu oxuduğumuz müddətdə qruplar üzərə hazırlıqdır. Dövlət imtihan qəbul komissiyasının imtihan verirsiniz və imtihan nəticələrinə uyğun olaraq Azərbaycan Hərbi Akademiyasına qəbul olmaq imkanınız var. Bundan başqa Sərhəd Qoşunlarının Akademiyası da var. Orada da oxumaq imkanına malikdir oğlan və qızlarımız. Buranı qutardıqdan sonra, oxuyub qutardıqdan sonra hərbi rütbə alır, oxuranı qutaran, akademiyanı qutaranlar və hərbi hissələrə işləməyə göndərilir. Elmini davam etdirmək istəyənlər isə sonradan yaxşı xidmətinə görə, xidmət elədiyi yerdə verilən rekomendasiya uyğun olaraq hərbi akademiyaya gedib isə təhsilini davam etdirmək imkanının malikdir və rütbəsi artır. Buna rütbəsinə də uyğun, onun belə deyək, dojunuz, vəzifə qısa artır. Bu qədər. Uşaqlar, kim növbəti sual vermək istəyir? Buyur. Azərbaycan Respublikasının hansı silahlı növləri var? Sağ ol, otur. Demək belə uşaqlar, Azərbaycan ordusunda, Azərbaycan dövlətində, demək Azərbaycan ordusu, demək dəniz qüvvələridir, hava hücumundan müdafiə və hava qüvvələridir və quru qoşunlarından ibarətdir. Bundan başqa silahlı birləşmələr var, hansı ki, indi mən sizə deyəcəm, siz tanış olacaqsınız, sərhəd qoşunlarıdır və daxili qoşunlarıdır. Fövqəladə Hallar Nazirliyinin də qoşunu var, hansı mülkü müdafiə deyirik, o qoşunlar da var. Hansı, hər qoşun növünün özünün aidiyyəti üzərə təyinatı var. Belə ki, sərhəd qoşunlarından başlayıq. Sərhəd qoşunları Azərbaycan dövlətinin sərhədini qoruyur. Yəni, dövlətimizin sərhədini pozan quldurlara qarşı, dövlətimizin bütövlüyünün təxribat aparılmasına qarşı mübarizə aparır. Bundan başqa, daxili qoşunlarda hansı ki, böyük şəhərlərin ətrafında yerləşir. Bu, bəzi quldur insanlar, bəzi dövlət əleyhinə təbliğat aparan insanlara qarşı bu daxili qoşunların öz təyinatı var. Bunlara qarşı bu qoşunlar istifadə olunur. Bundan başqa, mülki müdafiə qoşunları hansı ki deyirik, Fövqəladə Hallar Nazirliyinin nəzdində var. Bu, təbii hadisələr baş verən zaman, fövqəladə hadisələr baş verən zaman bu qoşunlardan istifadə olunur. Bəyəxdə, biz sizdən tanış olacaq 11-ci sinifdə fəlakətlər var, zəlzəllər olan zaman, uçqunlar olan zaman, vulkanlar püskürən zaman insanları bir yerdən başqa yerə köçürülməsində bu qoşunlardan istifadə olunur. Bir də var Müdafiə Naziri, hansı ki, bu Müdafiə Naziri çox sayılı və çox təyinatlı bir silahlı birləşmədir. Burada tank birləşmələri, artilleriya birləşmələri və hava hücumundan müdafiə və hava qüvvələrindən ibarətdir. Dəniz qüvvələri də var, hansı ki, Xəzərdən bir çox dövlətlərdə bu dəniz qüvvələri yoxdur. Bu nəyə səbəb, nəyə görə bu Azərbaycanda iminə dəniz qüvvələri var? Çünki siz bilirsiniz ki, Azərbaycan dövləti hansı dənizin sahilində yerləşir? Xəzər dənizinin. Və ona görə də Xəzər dənizinin ətrafında da 5 dövlət var, hansı ki bu dövlətlərlə də bizim özümüzü müdafiə eləməliyik lazım gələrsə. Və sərhədlərin qorunması üçün dəniz qüvvələrini biz Azərbaycan dövləti yaradıb və saxlayır. Aydındır mı? Sual olan var yenə? Xeyr. Bəşəriyyətin tarixi, böyük müharibələr, qarşıdurmalar tarixi olmuş. İnsanlar yaşamaq uğrunda mübarizə aparmışlar. Bu mübarizələrdə özünün vətənini, xalqını müdafiə qalxan insanlar inamla, qətiyyətlə vuruşmalı olmuşlar. Onlar ölkəni, dövlət marağını, ərazisini və xalqını qorumağı hər şeydən üstün hesab etmişlər. Belə tarixi şəxsiyyətlərdən biri də Şah İsmayıl Xətaidi. Orta əsrlərdə xalqımızın dövlətçilik tarixində Səfəvilər İmperiyası Şah İsmayılın rəhbərliyi altında ən yüksək mərhələ kimi əvvəlki və sonrakı Azərbaycan dövlətləri zəncirində yalnız bir halqa olmuşdu. Bu siyasi qurumlar bir-birini əvəz etməklə çox əsrlik Azərbaycan dövlətçiliyinin əsasını formalaşdırmaqla Azərbaycan türk tayfalarını birləşdirmiş, dövlət quruculuğu ənənələrini, idarəçilik fərdişlərini, qonşu xalqlar haqqında bilikləri və informasiyanı, onlara ünsiyyət mexanizmlərini, hakimiyyətin çox vaxt atadan oğula
oğula verilməsi təcrübəsini növbəti nəsillərə ötürmüşlər. Səfəvilər dövləti və ya Qızılbaşlar dövləti yaradılmaqla Şah İsmayılın nəhəng imperiya yaratmağa yönələn aktiv siyasi, hərbi və ideoloji fəaliyyəti başlanır. Bu fəaliyyət cəsarətli işlərlə, çoxsaylı risklər, qurbanlar, məğlubiyyətlər və qələbələrlə müşayiət olunmuşdu. Şah İsmayıl Xətai kimdir? Şah İsmayıl Səfəvi Xətai 14 yaşında hakimiyyətə gələn 14 ilə 14 ili birləşdirərək vahid və indiyə qədər ən böyük Azərbaycan dövləti, Səfəvi dövlətini yaradan bir şəxsiyyətdir. Xətai ilk dəfə Azərbaycan dilini rəsmi dövlət dili elan edən dövlət başçısı olub. Halbuki özlərini türk varisi hesab edən Osmanlıda dövlət dili fars dili idi. Bunun nəticəsidir ki, Azərbaycan dilində fars sözləri istifadə olunduğu kimi, fars dilində də türk sözləri öz yerini tapıb. Şah İsmayıl Xətai 1487-ci ilin iyunun 23-də Ərdəbil şəhərində kökü tarixin çox-çox uzaq çağlarına gedib çıxan nüfuzlu Azərbaycanlı zadəgan ailəsində anadan olub. Xətai ləqəbi altında yazan tanınmış şair, Azərbaycanın və İranın görkəmli dövlət xadimi olmaqla yanaşı Səfəvilər dövlətinin banisidir. Orta əsrlər Azərbaycan ədəbiyyatı tarixinə Şah İsmayıl Xətai kimi nəhəng şəxsiyyətin, söz sənət adamının adı qızıl hərflərlə həkk olunub. Xətai özü ana dilimizdə şeir yazmaqla yanaşı, başqa şairləri də hər zaman ana dilində yazıb yaratmağa çağırırdı. Onun dövründə Azərbaycan türkçəsində danışmaq, ədəbiyyat, poeziya nümunələri yaratmaq bir ənəniyə çevrilmişdi. Xətai hakimiyyətə gəldikdən sonra tariximizin, mədəniyyətimizin, milli təhsilimizin yeni səhifələri işlənib hazırlanıb. Ağla sığmaz cəsarətə malik bir bahadır olan Xətai, başqa dövlət başçıları çadırlarından döyüşü izlərkən, hələ 14 yaşı tamam olmamış qoşunun önünə hücuma keçirdi. Şirvana yürüş zamanı Kürt çayı daşır, qoşunun yolunu sel alır. Qoşunda tərəddüd yayıldığını görən Şah İsmayıl atı ilə birgə çaya atılıyır. Onun dalınca digər sərkərdələr və qoşun da çayı yararaq qarşı sahilə keçir. Ədalətli hakim olan Şah İsmayıl Osmanlı dövləti ilə vuruşmaq istəmirdi. Lakin şərqində güclü qonşu istəməyən Sultan Səlim 200 minlik qoşunla Azərbaycana yürüş etməyə qərarlıydı. Buna görə də Şah İsmayıl qərara gəlir ki, Osmanlı qoşununun qarşısına çıxaraq bütün torpaqları yandırıb yararsız hala salsın. Məqsəd, düşmən qoşununu ac, susuz qoyaraq əldən salıb geri qaytarmaq idi. Bunun üçün Şah İsmayıl torpaq sahiblərinin ziyanları müqabilində onları neçə illik vergidən azad etdi. Onun dövründə ana dili mədrəsələr, təhsil müəssisələri fəaliyyətə başlayıb, yüzlərlə həmvətənimiz təhsil alıb. Milli poeziyamızın, dövlətçilik tariximizin yeni qızıl səhifələrinin yazılmasında Şah İsmayıl Xətainin əməyi danılmazdı. Ana dilim, Xətainin şeir dili, divan dili, fərman dili. Ana dilim, milyonların danışdığı böyük bir dil. Xətai yaradıcılığı, poeziyası ana dilimizdə yazılan qiymətli sənət inciləri kimi min illər sonra da yaşayacaq. Görkəmli şəxsiyyət 1524-cü ilin may ayının 23-də Ərdəbildə dünyasını dəyişib. VI əsrin son rübündə Şah İsmayılın yaratdığı və Osmanlı imperiyasının sərhədlərindən Hindistana qədər uzanan böyük Səfəvi dövləti ağır böhran içində idi. Ölkədə vəziyyətin ağırlığından istifadə edən Osmanlı imperiyası və Kırım Tatarları tez-tez Şirvan və Azərbaycan üzərinə yürüşlər eləyirdilər. Şah Abbasın hakimiyyətə gəlməsi ilə ölkəni məhv olmaq təhlükəsindən qurtarmaq üçün güclü ordu yaradılmalı, ölkədə sabitlik bərpa edilməlidir. Buna nail olmaq üçün islahatlar keçirilməli. İqtisadiyyatın tərəqqisinə xüsusi diqqət verilməlidir. Şah 1-ci Abbas daxili problemləri həll etmək üçün vaxt qazanmaq məqsədi ilə Osmanlılarla danışıqlara başladı. Səfəvi dövlətini düşmüş olduğu çətin vəziyyətdən qurtarmaq üçün Şah 1-ci Abbas üç mühüm vəzifəni həll etməli idi. İlk növbədə ölkədə daxili ixtişaşlara son qoyaraq nizam intizam bərpa edilməli, maliyyə vəziyyətini yaxşılaşdıraraq güclü, nizamlı ordu yaradılmalı və dövlətin itirilmiş ərazi bütövlüyü bərpa edilməli idi.
Şah Abbasın həyata keçirdiyi islahatlar nəticəsində ölkə daxilində siyasi sabitlik bərpa edildi. Daxili sabitliyin yaranması sosial-iqtisadi və inzibati islahatlar keçirməyə imkan verirdi. Keçirilmiş maliyyə tədbirləri dövlətin xəzinəsini zənginləşdirirdi. Məhsuldar qüvvələr canlandı. Səfəvi dövləti sosial-iqtisadi və siyasi cəhətdən xeyli möhkəmləndi. Həyata keçirilən hərbi islahatlar nəticəsində qızılbaşlardan, qulamlardan, tüfəngçilərdən və artilleriyadan ibarət müxtəlif dərəcəli qoşun növləri təşkil olundu. Hərbi köçəri qızılbaş əyanlarının müqaviməti qırıldı. Azərbaycan türklərindən ibarət qızılbaş süvari dəstələri yenidən bərpa edildi. Nəticədə ordu silahlarla təchiz edilmiş 116 minlik güclü nizami ordu yaradıldı. Azərbaycan Səfəvilər Dövlətinin 5-ci şahının 1-ci Şah Abbas 1571-ci ildə Heratda doğulub. 1-ci Şah Abbas 1587-ci ilin oktyabrın 1-dən 1629-cu ilədək Səfəvilər Dövlətinin hökmdarı və Şah İsmail Xətaidən sonra sülalənin ən məşhur nümayəndəsi olan Şah Məhəmməd Xudabəndin 3-cü oğludur. İlk dəfə məhz 1-ci Şah Abbasın dövründə Azərbaycan coğrafi inzibati ərazi kimi imperiya tərkibində xüsusi əlahiddə status qazanır. Azərbaycan Osmanlı işğalından azad olunması, Səfəvi imperiyasının ərazi bütövlüyünün bərpası və bir çox maliyyə İqtisadi islahatların icrası məhz 1-ci Şah Abbasın adı ilə bağlıdır. 1-ci Şah Abbas 19 yanvar 1629-cu ildə Qəzvində vəfat edib və Mazandaranda torpağa tapşırılıb. 1-ci Şah Abbas Azərbaycan şifahi xalq nağıllarının əsas personajlarından biridir. Məlum olduğu kimi, tarix boyu baş verən müharibələr, qanlı döyüşlər, hakimiyyətin ələ keçirilməsi və hökmranlıq uğrunda olub. Belə döyüşlərdən biri, eramızdan əvvəl 331-ci il oktyabrın 1-də Makedoniyalı İskəndərin qoşunları ilə 3-cü Daranın qoşunları arasında baş verən 3-cü vuruşma, Qavqamel vuruşması idi. Fars ordusunun ciddi müqavimətinə və inadkarlıqla döyüşməsinə baxmayaraq, Yunan-Makedon ordusu qalib gəlir və Qavqamel döyüşü həm qədim dövrün ən iri vuruşmalarından biri, həm də Makedoniyalı Fatihin bütün vuruşmalarının ən çətini hesab edilir. Növbəti sujetimiz bu tarixi döyüşə qısa ekskurs olacaq. Qavqamel döyüşü. Eramızdan əvvəl 331-ci il oktyabrın 1-də Makedoniyalı İskəndərin qoşunları ilə 3-cü Daran qoşunları arasında baş verən 3-cü vuruşma. Fars ordusunun ciddi müqavimətinə və inadkarlığına döyüşməsinə baxmayaraq Yunan-Makedon ordusu qalib gəlir. Qavqamelə vuruşması həm qədim dövrün ən iri vuruşmalarından biri, həm də Makedoniyalı Fatihin bütün vuruşmaları ən çətin hesab edilir. Döyüşdə 3-cü Daran ordusu məğlub edilir. Şah bir neçə satraplı və kiçik qoşun dəstəsi ilə Madanın paytaxtı Ekbatanaya çəkilir. Yunan-Makedoniyalı özləri də bütün yürüş müddətində məhz bu döyüşdə ən ağır tələfata uğrayır. Əhəməni dövlətinin həyata əhəmiyyətli malik mərkəzlərinin hamısının yolu İskəndərin üzrünə açılır. O, Babil və Suzu işğal edir, sonra Parsaya soxulur. Farsdan iki paytaxtın ikisini də Parsaqa da Persopolda tutulur. Makedoniyalı İskəndər burada xeyli sərvət gümüş və qızıl, qiymətli materiallardan hazırlanan qavqaçlar müxtəlif daşqaş ələ keçirir. Beləliklə, verilişimizin sonuna gəldik, çatdıq. Növbəti həftənin bazar günü eyni saatda sizin qarşınızda olacaq. Sabahımızın ümidlərini, mübarizlərini indidən tanıyaq. Sağ olun, salamat qalın.